Salam, değerli Azerbaycanlılar, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Abbasov Kamran Nadiroğlu, belə bir polis var. Bünləri qanunsuz olaraq vətəndaşın evinə daxil olub, vətəndaşı plus 18 təhqir eləyib. Vətəndaş qadın xeylağıdır. Bu videonun axırında izləyəcəksiniz ki, bu Kamran deyilən ağzından hamilə qalan oğraş necə vətəndaşımızı təhqir eləyir, necə o ananı təhqir eləyir və hətta onu vurmaq da istəyir. Vilayət Eyvazı, öz küçüklərinə yedir. Yoxsa sənə plus 18 yox, plus 78 atacaq. Ağıllı ol, bax beləncində oğraşlarını da cəzalandır. Gözləyirik. Bunun cəzası olmasa, ölən bacın ruhunu çıxardıb qoyacaq ortaya. Biz kəmsən arzını, sən nəsli qız eləyə bilməz mənim yanda. Mən deməm əzləm. Sənin boyun göt olarsan ha. Ayaq. Kimsin var yox, gəl.